Sumqayıt Dövlət Universitetində Sumqayıtlı gənc elçilər Qərbi Azərbaycana qayıdış mövzusunda konfrans keçirilib. Konfrans iştirakçıları öncə Sumqayıt şəhər 1 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin Qərbi Azərbaycana qayıdış mövzusunda həsr olunan əl işlərindən ibarət rəsm sərgisinə baxıblar. Konfransda çıxış edən Elm və Təhsil Nazirinin müavini Firidun Qurbanov bildirib ki, tədris prosesində təhsil alanlara Qərbi Azərbaycan haqqında məlumatlar çatdırılır. Bununla yanaşı Qərbi Azərbaycan mövzusunda tədbirlər, olimpiyada keçirilir. Elm və Təhsil Nazirliyi də həm bizim dərsliklərdə, həm tədris prosesində Qərbi Azərbaycan haqqında məlumatları, mövzuları bizim gənclərə mütəmədi olaraq çatdırır. Biz müxtəlif konferanslar birgə icma ilə keçiririk. Son dövrdə, bu yaxınlarda İslamiyyə Universitetində belə bir konferans keçirilmişdir. Növbəti illərdə də belə konferanslar keçiriləcək. Biz olimpiyada keçiririk Qərbi Azərbaycan mövzusunda şagirdlər arasında. Biz tariximizi bilməliyik. Sumqayıt Dövlət Universitetinin rektor əvəzi Əmin Ağa Sadıqov, Qərbi Azərbaycan İcmasının Ağsaqqallar Şurasının sədri Əhliman Əmiraslanov, Milli Məclisin deputatı Mehriban Vəliyeva, Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov və digərləri bildiriblər ki, gənclərin milli kimliyi və tarixi yaddaş mövzusunda maarifləndirilməsi bu günün əsas çağırışlarındandır. Qərbi Azərbaycana qayıdış ideyası yalnız siyasi deyil, həm də mənəvi və mədəni bir hərəkatdır və bu yolda gənclərin fəal iştirakı önəmlidir. Qərbi Azərbaycan icması son zamanlar bu ideyanın universitetlərimizin auditoriyalarına daşınması istiqamətində ardıcıl fəaliyyət göstərir. Biz bu fəaliyyətimizi Elm və Təhsil Nazirliyi ilə bir yerdə həyata keçiririk və bundan sonra da bu silsilədən tədbirlərimiz davam edəcəkdir. Tədbir panel müzakirələrindən davam edib, Qərbi Azərbaycanla bağlı mövcud çağırışlar ətrafında fikir mübadiləsi aparılıb.